Salam dostlar, welcome to English with Erkin YouTube channel. I'm Erkin. Ana tili Uyghur tili bo'lgan qarindoshlarimizning ingliz tili saviyasini yaxshilash va o'stirish maqsadida bu kanal qurildi. Agar ingliz tilini o'zgacha va yangicha usulda o'rganmoqchi bo'lsangiz, bu kanalning yaxshi do'sti bo'ling. Bugünkü videomuz aldığı videodaki Uyghur maqal, təmsil, idiom yəki hikmətlik sözlərini ingilis dildə qandaq deyimiz məzmununun davamı buldu. Bugün yəni qandaq çıraylıq cümlələrini ingilis dildə deyişini günümüz qəni deyiqtiniz bugünkü videoda bulsun. Aldırılan aldığı videoda gəngilimiz bu üçə til yumuşatışmaşı qılıb tilimizini yumuşatayla. Manğa əgişəm. These are three things I think about. These are three things I think about. Oynap sözləsəmmi, oylap sözlə. Engage brain before mouth. Engage brain before mouth. Engage. Pütüşmək deyilən mənniki pil. Bu söz iki boğumluq söz bulub, söz urğusu ikinci boğumda, yəni engage. Engage. Məsələn, I'm engaged. Mən toy qılışqa bütüşdüm. Yəki, I'm not single anymore. Boydaq qayatım axırlaşdı, digən məni də. They're engaged to be married in April. They're engaged to be married in April. Ular aprilda toy qılmaq bulub bütüşdü, digən məni də. Engage brain. Minusını şiltiş, kolisini şiltiş, digən məni də buldu. Before. Before. Oval deyən halət sözü buldu. Bu söz oxşaşla iki boğumluq söz bulub, söz urğusu ikinci boğumda, yəni before. Before. Mouth. Mouth. Ağız. Yəni, oynap sözləsəmmi, oylap sözlə. Engage brain before mouth. Engage brain before mouth. Biz Uyghur tildə öz uyğunun xoşluğu, futbolunun boşluğu deyən bu cümləni səyahət, xizmət, ya ki, oxuş səbəblən sırtlada, başqa şəhər, başqa yurtlarda bulub qılıb, öz uyumuzga qayıtıb gəgəndə, öz uyumuzdan nə qədər süyümlük və aram bəxş yerişkəlikini işbadiləş üçün işildimiz. İngiliz tildə həm şundaq. Fəqət, ingilis dildəki işbadınışı söz-müsöz tərcim qılsaq, öy, şerin, öy deyən üç söz buldu. İşbadınış şəkli oxşuş bulmuşsunmu, əmma işbadınış mənis oxşuş. Home. Home. Bu yerdə bu home sözünün tələffüzdə aş ərbi yəngil tələffüz qılındı, home də qılışını saxılmalı. Sweet. Sweet. Bu sözünün əsli mənisi məlum bir sözünün təmini bildirilən şirin, şikər mənisidiki süpət sözü bulub, əngiliyyə ingilis dildə sweet sözü kəmp deyən mənini bildirilən ısınmı buldu. Onun da sırt, she has a sweet singing voice. She has a sweet singing voice. O qızının avaz sıraylıqgən, ya ki, naxşını yaxşı etirgən deyən mənində. What a sweet baby. What a sweet baby. Xudu Uyghur tildi deydiğimizdək, nimi digən tatlıq buvaq digən məndə. Əgər bir qız dostunuz sizdən What do you think of my boyfriend? I think he's sweet. Bu yerdə bu balı tatlıqgən əməz, bəlkə minuncə bu bir unluq balgən, yıxışcan balgən digən mənləni bildirdi. Öz üyonun xoşluqı, putqulunun boşluqı. Home, sweet, home. İntayın adı. Kiyinki cümləmiz bolsa, demək asan, qılmaq dəs. It's easier said than done. It's easier said than done. Easy. Easy deyilimiz, asan deyən süpət sözü bulub, bu yerdə sıxışdırma süpət qoşulmuşu qoşulub, easier, yəni asanıraq deyən şəkil gözgərgən. Sad. Sad.
sad sözü ingilis dilindeki mühim piyalanın biri boğan say, yani deyiş diyen piyalanın süpettaş bir şekli. Çünkü sad diyen söz, demek diyen, mendiken diyen de bile olasınız bol diyeyim. Telaffuzda könlü yerin buluş sözü, yani sad. Könlü yerin buluş diyen bu söz bilen ahandaş söz buldu. Yani sad, sad, sad. Then bolsa din tin qarğanda degan ma'noda. Now please repeat after me. It's easier said than done. It's easier said than done. Oxirgi jumlamiz bo'lsa, boshqa kelganda ko'raylik, yoki bo'lmasa, bula bir gap. Let's cross that bridge when we come to it. Let's cross that bridge when we come to it. Cross. Cross sözü bu cümlede peel. Peel bulganda kesip ötüş diyen bende cross the street. Yoldan kesip ötüş. Bridge. Bridge. Körük. Turmuşta bazı işler üstüde ziyade oyluşuş, artıkça başka turuşunun oranı yok. You shouldn't really worry about things that might or might not even happen in the future. Or, let's cross that bridge when we come to it. Let's cross that bridge when we come to it. Hoş dostlar, her haftanın Perşembe günü keç saat Paris vakti 9'da yeni video yollundu. Yeni videolarını, suallarınız ve inkastlarınızı bölgen cevabını vaxtada görüş için müşteri buluşkunu kısını biz koyuş ve yenideki kongrak dergisini biz koyuş akılı əksiz müşteri bozunuz buldu.